Azərbaycandı. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Leyla Abbasova təqdim edir. Sabahınız xeyir, etibarlı xəbərin ünvanı ASTV Xəbərdə. Xoş gördük, ən son məlumatlarla qarşınızdayıq. Bugün faşizm üzərində tarixi qələbədən 77 il ötür. Bu münasibətlə Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanovun məzarını ziyarət edərək abidəsi önünə güldəstələri qoyub. Müharibədə həlak olan bütün Azərbaycan övladlarının xatirəsini ehtiramla anıb. Bununla bağlı hazırlanan geniş reportaja ASTV Xəbərin xüsusi buraxılışında baxa bilərsiniz. Bugün Milli Məclisin sədri Sahibə Qafarovanın başçılığı ilə parlament nümayəndə heyəti İsveçrə Konfederasiyasına rəsmi səfər edəcək. Səfər çərçivəsində ölkənin vitse-prezidenti, İsveçrə Parlamenti Milli Şurasının sədri, parlamentin kantonlar şurasının sədri ilə bir sıra görüşlər nəzərdə tutulub. Burada keçiriləcək görüşlərdə parlamentlər arası əlaqələrimizin inkişaf perspektivləri, iki tərəfli və çox tərəfli formatda əməkdaşlığın genişləndirilməsi və digər məsələlər barədə fikir mübadiləsi aparılacaq. Bu ilin birinci rübündə Şahdəniz 2 layihəsi çərçivəsində aparılan tikinti işləri Qərb-Cənub cinahından bu ilin ortalarına planlaşdırılan hasilatın başlaması qrafikinə uyğun irəliyib. BP Azərbaycan şirkətindən bildirilib ki, Xankəndi sualtı tikinti gəmisi Qərb-Cənub cinahında əsas sualtı quraşdırma işlərini təhlükəsiz şəkildə başa çatdırıb. Bu layihə çərçivəsində Şahdəniz Bravo platformasının üzərində aparılan işlər də hazırda başa çatmaq üzrədir. Layihənin hər iki hissəsində həm platformanın üstündə, həm də sualtı hissədə ilkin istismar sınaqları və yoxlama fəaliyyətləri qrafika uyğun irəliyir. İşğaldan azad olunmuş torpaqlarımızda kənd təsərrüfatının bərpası və inkişafı istiqamətində işlər davam edir. Tərtər rayonunda keçmiş təmas xətti ərazisində də mövsümü kənd təsərrüfatı işləri aparılır. Daha ətraflı əməkdaşımız Elnur Tofiq birbaşa bağlantıda məlumat verəcək. Elnur, salam. Hazırda işlər hansı mərhələdədir? Salam, hər vaxtınız xeyirli olsun. Mən də sizi, bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Hazırda biz Tərtər rayonunun keçmiş təmas xəttində yerləşən Qapanlı kəndi ərazisindəyik və bu dayandığımız ərazidə arxa planda gördüyünüz kimi kənd təsərrüfatı işləri aparılır. Daha doğrusu əkilmiş pambıq tarlasında alaq vurma işləri həyata keçirilir. Məhz buradan bağlantıya çıxmağımızın xüsusi bir önəmi var. İndi operatorumuz sizə göstərsin. Məndən sağ tərəf keçmiş təmas xətti, yəni artıq bu termin dilimizdə yoxdur, keçmiş təmas xətti yerləşir və 30 il boyunca məhz Azərbaycan əsgəri bu torpaqları, bu təmas xəttində yerləşən kəndləri bu elə gördüyünüz səngərlərdən müdafiə edib, amma vətən müharibəsindən sonra artıq təmas xətti deyilən bir anlayış qalmayıb. Bu dayandığımız ərazilərdə isə nəinki kənd təsərrüfatı işləri aparmaq, hətta bu ərazilərə çıxmaq çox təhlükəlidir. Qələbəmizdən sonra bu gördüyünüz torpaq səddin arxasında artıq Ağdam rayonunun torpaqları yerləşir, yəni işğaldan azad olunmuş ərazilər yerləşir. Həmçinin bu kəndlər, burada Qapanlı, Qaradağlı, Qarağacı kəndlərinin yəni əkin sahələri vardır ki, 30 il boyunca bu ərazilər istifadəsiz qalmışdı. Hazırda həmin ərazilərdə elə gördüyünüz kimi kənd təsərrüfatı işləri aparılır və məndən sağda indi operatorumuz sizə göstərsin, taxıl sahəsini görürsünüz ki, nə cür məhsuldar torpaqdır, yəni məhsul da yəqin ki, bol olacaq. Yəni biz buna əminliklə deyə bilərik, çünki yol boyu hərəkət etdikcə elə bu cür tarlaların çox olduğunun şahidi olduq. Və onu da xüsusi olaraq bildirim ki,
məhz vətən müharibəsindən sonra tək tərtər ərazisində 1000 hektarlarla ərazi, yəni əkinə yararlı torpaq sahələri vardır ki, istifadəsiz qalmışdı. Həmin ərazilər artıq istifadəyə verilibdir, əkinə cəlb olunubdur. İstər Talış, Suqovşan kəndləri ərazisində, istərsə də Tərtər rayonu keçmiş təmas xətti boyunca yerləşən ərazilər hamısı artıq əkinə cəlb olunubdur və bütün bu əkin sahələrində məhz aqrotexniki qaydalara uyğun olaraq icra olunur işlər, istər səpin işləri, istər alaqdan təmizləmə, kultivasiya, mineral gübrələrin verilməsi prosesləri normal şəkildə həyata keçirilir və bu da bu məhsul ilində yəni bol məhsuldan xəbər verir. Yəqin ki, biz bunun da şahidi olacağıq. Elə biz burada olarkən bununla bağlı da bir reportaj hazırlamışıq. Yəqin ki, qarşıdakı xəbər saatlarının birində həmin reportajı sizə və tamaşaçılarımıza təqdim edə biləcəyik. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Təşəkkürlər Elnur, ətraflı məlumatlara görə davam edirik. Ermənistanda etiraz aksiyaları səngimir. İrəvanla yanaşı bölgələrdə də gərginlik artıb. Sıralarını genişləndirmək üçün tərəfdarlar toplayan daşnaqlar bölgələrdə aksiyalar keçirməyə cəhd ediblər. Radikal müxalifətçilər Loru mahalından sonra şimal bölgəsində ölkənin ikinci böyük şəhəri olan Gümrüdə toplaşmağa çalışıblar. Lakin sakinlər şəhərin girişində barikadalar quraraq onlara mani olublar. Tərəflər arasında ziddiyyət yaranıb. Nəticədə daşnaqların Gümrüdə etiraz aksiyası təxirə salınıb. Etirazçıların Gümrüdən təqribən 25 kilometr qərbdə yerləşən Amasiya şəhərinə də girişi məhdudlaşdırılıb. Onlar yenidən İrəvanın Fransa meydanına toplaşıblar. Ümumilikdə Ermənistanda son 9 gün ərzində etiraz aksiyalarında polislə baş verən toqquşmalar zamanı 60-a yaxın aksiyacı xəsarət alıb. 570 nəfər isə saxlanılıb. Ukraynada döyüşlər davam edir. NATO-nun baş katibi növbəti dəfə müharibənin dayandırılması çağırışı ilə çıxış edib. Ukraynadakı vəziyyət böyük yeddili ölkələrinin də diqqət mərkəzində olub. Böyük yeddili ölkələri liderləri Ukraynadakı vəziyyətlə bağlı sammit keçiriblər. Videokonferans formatında təşkil olan tədbirdə Ukrayna prezidenti Volodymyr Zelenski Kiyevdə səfərdə olan Kanadanın baş naziri Justin Trudeau ilə birlikdə iştirak edib. Dünyanın aparıcı ölkələrinin liderləri Rusiyaya qarşı yeni sanksiyaları müzakirə ediblər. Toplantının yekunlarına dair qəbul olunan bəyanatda Rusiyanın iqtisadi təcridinin sərtləşdiriləcəyi bildirilib. Böyük yeddili ölkələrinin liderləri Rusiya enerji daşıyıcılarından tədricən imtina, o cümlədən Rusiya neftinin idxalını qadağan etməkdə qərarlı olduqlarını açıqlayıblar. Digər tərəfdən Amerika Birləşmiş Ştatları və Böyük Britaniya, Rusiya və Belarusa qarşı yeni sanksiyalar tətbiq edəcəklərini açıqlayıb. Belə ki, rəsmi Vaşinqton Rusiyanın 3 dövlət telekanalına qarşı sanksiyalar tətbiq edir. Bir sıra sahələrdə, o cümlədən atom sənayesində malların ixracına, həmçinin Amerika şirkətlərinin Rusiyalılara konsalting, reklam və mühasibat xidmətləri göstərməsinə qadağa qoyur. Məhdudiyyətlər Rusiya və Belarusdan olan 2600 rəsmi şəxsi əhatə edir. Böyük Britaniyanın sanksiyaları isə 1,4 milyard funt sterling məbləğində malların, o cümlədən kimya sənayesi məhsulları, platin və palladiumun idxalına rüsumun artırılması nəzərdə tutur. Bundan əlavə, rəsmi London 250 milyon funt sterling məbləğində malların ixracına qadağa qoyulmasını planlaşdırır. NATO-nun baş katibi Jens Stoltenberg isə növbəti dəfə Rusiyanın müharibəni dərhal dayandırmağa, qoşunları Ukrayna ərazisindən çıxarmağa və sülh danışıqlarına başlamağa çağırıb. Divet Nation-ın açıqlamasında baş katib Ukraynanın tərəfində olduqlarını və bu ölkəyə dəstəyi davam etdirəcəyini bildirib. Fərda Abbasova, Ləman Təmirzadə, Rauf Məmmədov, ASTV Xəbər. Ukraynada son vəziyyətlə bağlı məlumatlara hazırda bizimlə Kiyevdən birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı çatdıracaq. Amal, salam. Son hansı təfərrüatları bizimlə bölüşə bilərsən? Buyur, söz səndədir. Salam Leyla, sabahınız xeyir. Ukraynada hazırda Rusiya sərhədi boyu regionlarda, o cümlədən Kırım yarımadasına yaxın vilayətlərin ərazilərində hərbi vəziyyət gərgin olaraq qalır. Ötən sutka ərzində həm Donbas bölgəsində, həm Xarkov vilayətinin Rusiya sərhədində, həm də Qaradəniz hövzəsində intensiv döyüşlər davam etdi. Ukrayna Silahlı Qüvvələri qərargahının interaktiv paylaşımlarına əsasən deyə bilərik ki,
Xarkov və Xerson vilayətlərində aparılan əməliyyatlar nəticəsində Ukrayna ordusunun irəliləyişləri müşahidə edilir. Lugansk vilayətində gedən əməliyyatlarda Rusiya hərbi birləşmələrinin bir neçə rayonun yaşayış məntəqəsinin ərazisində nəzarəti bərpa etdiyi əks olunur. Donetsk və Zaporojye vilayətlərində isə hərbi vəziyyət stabil ağır olaraq qalır. Aparılan əməliyyatlar yenə də ciddi hərbi itkilər hesabına başa gəldi. Müdafiə Nazirliyinin son sutka ilə bağlı açıqlamalarına görə Rus ordusuna aid daha bir hərbi helikopter və 8 ədəd tank sıradan çıxarıldı. Ukrayna müharibəsində ölən Rus hərbçilərin sayı 25 mini ötdü. Gedən döyüşlər nəticəsində Dnipropetrovsk və Odessa vilayətləri də zərər gördü. Artilleriya atışları nəticəsində bu vilayətlərin ərazisində partlayışlar meydana gəldi ki, Dnipropetrovsk və Odessa aktiv döyüş əməliyyatlarının aparıldığı bölgələr sayılmır. Mülki əhalinin təxliyəsi ilə bağlı planlar bugün üçün hələ ki açıqlanmayıb. Dünən Lugansk vilayətindən təxliyə zamanı baş verən atəşkəs qaydalarının pozulması nəticəsində meydana gələn hərbi insidentlər təxliyəni təxirə saldı. Bu xoşa gəlməz hallar digər vilayətlərdə gedən təxliyə prosesinə də təsir etdi. Dolayısıyla bugün üçün də hər hansı bir proqram açıqlanmayıb. Səhərin ilk saatları da doğru da ola bilər ki, gün ərzində bu barədə yeniliklər olsun. Ancaq günün əsas özəlliyi 9 may qələbə günü ilə əlaqədar Ukrayna dövlətinin və Ukrayna polisinin xüsusi gücləndirilmiş hərbi rejimdə çalışması olacaq. Dünən Kiyevdə bir neçə dəfə həyəcan siqnalı səsləndi. Bu siqnalların bugün də bir neçə dəfə eşidiləcəyi ehtimal edilir. Həm paytaxtda, həm də digər iri şəhərlərdə hava hücumu ehtimalı yüksəkdir. Bu baxımdan Ukrayna dövləti əhalini həyəcan siqnallarına qarşı məsuliyyətli davranmağa və mümkün qədər məcburiyyət olmadıqca evlərdən çıxmamağa çağırır. Bu baxımdan da bugün Ukraynanın iri şəhərlərində gün kritik keçəcək. Hər halda əlimdə olan məlumatları paylaşmağa davam edəcəm Leyla, hələ ki məndən bu qədər. Amal, təşəkkür edirik ətraflı məlumata görə. Qeyd edək ki, bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Amal Alışarlıydı. Davam edirik. Azərbaycanda koronavirus infeksiyasına 12 yeni yoluxma faktı qeydə alınıb, 13 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış şəxslərin vəfat edən olmayıb. İndiyədək ümumilikdə 792.630 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 782.862 nəfər müalicə olunaraq sağalıb. 9.709 nəfər vəfat edib. Aktiv xəstə sayı 59 nəfərdir. Ölkədə son sutka ərzində 2.493, hazırki dövrədəki isə 6.834.816 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Azərbaycanda COVID-19 əleyhinə peyvənd olunanların sayı açıqlanıb, son sutkada koronavirus əleyhinə 3.308 vaksin vurulub. Bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 300, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 305, 3 və daha çox doza üzrə vaksinasiya olunanların sayı 2.409. Pozitiv nəticədən sonra booster doza üzrə vaksinasiya olunanların sayı 294 nəfərdir. Artıq bir neçə gündür ki, ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə olunur. Yüksək dağlıq əraziləri, o cümlədən Xınalığa qar yağıb. Sinoptiklərin qarşıdakı günlər üçün proqnozları necədir? Səhər saatlarından paytaxtda yağışın yağması müşahidə olunur. Bugün gün ərzində davam edəcək. Düzdür, küləkli hava şəraiti deyil, zəif cənub küləyi əsəcək və axşam saatlarında müşahidə olunan yağış kəsiləcək. Artıq bir neçə gündür ki, paytaxtda gücü küləkli hava şəraiti müşahidə olunurdu. Lakin artıq dünən axşam saatlarından küləyin mülayimləşməsi müşahidə olundu. Bugün isə zəif cənub küləyi əsəcək və temperatur 14-17 dərəcə arasında dəyişəcək. Bölgələrdə də hava şəraiti bir neçə gündür yağıntılıdır. Bəzi yerlərdə yağıntılar intensiv xarakterli oldu. Yüksək dağlıq ərazilərdə qarın yağması müşahidə olunur və artıq sabah ayın 10-da yağıntılarda qısa müddətə fasilə olacaq gündüz saatlarında və havanın temperaturu bölgələrdə 15-20 dərəcəlik isti olacağı gözlənilir. Etibarlı xəbərin ünvanı TV xəbəri izlədiniz. Efirimizi isə gün başladı proqramı davam etdirəcək. Bizimlə qalın, hələlik.